Xalq artisti, teatr və kino aktyoru rejissor Məmməd Burcəliyev Şəkidən anadan olub. İlk təhsilini doğma şəhərində alıb. Buradakı 5 illik orta məktəbi bitirdikdən sonra 1932-ci ildə təhsilini davam etdirmək məqsədi ilə Fabrik Zavod məktəbinə daxil olub. Sabit Rəhmanovun dəvəti ilə 1932-ci ildə Şəki Dövlət Dram Teatrında aktyor kimi fəaliyyətə başlayıb. 1935-ci ilədək burada çalışan aktyor maraqlı obrazlar qalereyası yaradıb. 1935-ci ildən ömrünün sonuna dək, yəni 1994-cü ilədək Gəncə Dövlət Dram Teatrının səhnəsində bir-birindən gözəl obrazların ifaçısı olub. 1967-1968-ci illərdə Krupskaya adına Moskva Dövlət İncəsənət Universitetinin teatr, aktyor və rejissor fakültəsini bitirib. 1948-ci ildə Məmməd Burcəliyev Yadigar adlı bir dram əsərini də qələmə alıb. Həmin il Yadigar piyesi Gəncə Dövlət Dram Teatrında tamaşaya qoyulub. Tədarisindəydim ki, yazıq uşaq gəzdiyinə burasına bax bir fır çıxar. Nə qədər cavara dama dərman ilətdirdim, boşa gəlmədim. Nə qədər gəzir verdim, necə dəfə qaradaş uşağına apardım, gətirdim, ki fayda. Deməcələ, tifilin əcəli tamam imiş şeyh anam. Bir oğlun Cəlil, bir oğlun Xəlil. Bunları yazdım. Də başqaları. Şeyh anam, bu Cəlil yaman nadir. Amma bir-birini yaman çox istəyirdilər. Odur ki... Atandan, anandan, qohum əqrəbalarından vəfat eləyən yoxdur. Şeyh xəlim, mənim gəlinimdə xəlimdən başqa heç kəsim yoxdur. Dediyən yoxdur, gərək məni bağışlayasam. Bəs arvadın hürri sənə niyə yazdırmırsan? Yetimlərin anasını dövmək istəyirsən? Səhnə əsəri 1948-ci ildə keçmiş SSR-də keçirilən müasir dramaturqların əsərinə baxış festivalında 3-cü dərəcəli mükafata layiq görülüb. Bu böyük sənətkar məhz elə bu teatrın səhnəsində uğurlu rola imza atıb. Məmməd Burcəliyev həmçinin bu teatrın səhnəsində 11 piyesə quruluşçu rejissor kimi səhnə həyatı bəxş edib. Hər bir divarın qapısı pəncərəsi olmalıdır. Yoxdursa, o pəncərəni qapına açmaq lazımdır. Kimlə? Bunlarla pəncərə açmaq olar? O ölülər, ürək yanarsa, həm yerlilər və bəraət, onuncular, Əliqulu evlənir, anacan, tülkü həccə gedir piyeslərinə də quruluş verib. Bugün də Məmməd Burcəliyev aktyor və rejissor kimi xatirələrdə yaşayır. Görkəmli aktyorumuz Azərbaycan filminin istehsalı olan bir neçə filmdə də yadda qalan obrazlar yaradıb. Dəli Kürdə Allah Yarqən pəncərəsində Rəşid bəy o dünyadan salamlarda Hacı Baxşəli obrazları aktyorun geniş yaradıcılıq imkanlarından, böyük potensial qüvvəsindən xəbər verir. Teatr səhnəmizdə əvəzsiz xidmətləri olan Məmməd Burcəliyev 1994-cü ildə Gəncə şəhərində vəfat edib. İnanmaq olur. Yox, Şeyx yol ağzındakı qəbristanlıqda əhli quburu ziyarət edib yoluna devam edəcək. Necə yani devam edəcək? Yani kimlər bətbi? Daha bir...